Abşeron Milli Parkında istehsalı təbiətə zərər vermə devizi ilə mikro və kiçik sahibkarların sərgi satış yarmarkası təşkil olunub. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin dəstəyi, KOP subyektləri və bunların assosiasiyasının təşkilatçılığı ilə keçirilən sərgidə kiçik sahibkarlara istehsal etdikləri məhsulların satışını da həyata keçirmək üçün şərait yaradılıb. İstehsal et təbiətə zərər vermə. Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş mikro sahibkarların sərgi satış yarmarkası bu cür bu devizdən start götürüb. Yarmarkaya gələnlər burada sahibkarların əl işlərindən ibarət məhsulları görə bilərlər. Burada Azərbaycanın milli musiqi alətləri var. Və burada təbii daşlardan müxtəlif hazırlanmış müxtəlif aksesuarları da görmək mümkündür. Eyni zamanda bu yarmarkaya gələnlər Azərbaycanın milli mətbəxinin incilərindən olan qutablarımızın da dadına baxa bilərlər. Yarmarkada 20-yə yaxın sahibkarın 100 çeşiddə məhsulu təqdim olunur. Qiymətlər isə fərqlidir. Məndə gördüyünüz kimi toxuma oyuncaqlardır. Yarınlar dolç iplərindən toxuyuram bunları. Keyfiyyətli və allergiya yaratmayan iplərdir. Qiymətlər də 5 manatdan başlayır, 120 manat civarında dəyişir. Burada hər növ qutab hazırlayır. Göy, qarın, ət. Burada gələr, gəlirlə bizim əmanət uşaqlara gedir. Tədbirdə çıxış edən Kobiyanın idarə heyətinin sədri Orxan Məmmədov bildirdi ki, sərgi satış yarmarkasının keçirilməsində məqsəd yaşıl iqtisadiyyat, təbiətə həssaslıq, istehsal prosesində sıfır tullantı texnologiyalarının tətbiqi kimi ideyaların təbliğidir. Tədbir həmçinin dövlət-özəl sektor münasibətlərinin qarşılıqlı tərəfdaşlıq müstəvisində möhkəmlənməsinə xidmət edir. Ölkəmizdə ilk dəfədir ki, milli parklarımızda sahibkarların iştirakı ilə sərgi təşkil olunur və bu yeni başlanan bir ənənənin ilk addımıdır. Və nəzərdə tutulur ki, gələcəkdə də milli parklarımızda, qoruqlarımızda bu kimi tədbirlərin sayı artırılsın və parklarımızda sahibkarlıq fəaliyyətinin genişləndirilməsi üçün imkanlar yaradılsın. Ümid edirik ki, bu tədbirdən sonra bir çox sahibkarlar, yerli sahibkarlar ümumiyyətlə Azərbaycanda iş adamları milli parklarda olan potensialla maraqlanacaqlar və müxtəlif xidmət sferalarında öz layihələrini təklif edəcəklər. Qeyd edək ki, sərgi satış yarmarkası sabah da davam edəcək. Turanə Tağızadə, Əli Ələkbərov, ATV Xəbər.